Salam əziz izləyicilərimiz. Artıq kanalımıza məntiq və informatikadan da videolar yerləşdirilir. Bu videodan həm magistraturaya hazırlaşanlar, həm də dövlət qulluğuna hazırlaşanlar rahat şəkildə istifadə edə bilərlər. Xüsusilə də yeni başlayanlar, bazası olmayanlar və yaxud da bilik səviyyəsi zəif olanlar daha çox faydalana bilər bu videodan. Çünki videolar tam olaraq sıfırdan izah olunur. Yəni dərslər tam olaraq sıfırdan izah olunur. Siz bu video dərsləri izləyərək özünüz üçün tam möhkəm bir şəkildə baza formalaşdıra bilərsiniz. Dərslərinizi izləyə bilərsiniz. Videonun aşağısında, elə bu baxdığınız bu videonun aşağısında orada abunə ol düyməsi var. Oradan kanala abunə olursunuz. Və o düymənin yanında zəng düyməsi var, zıngrov düyməsi. Onu da üzərinə klikləyərək bildirişlərə yandırırsınız ki, aktiv edirsiniz ki, videolar yerləşdirilən kimi sizə dərhal bildiriş gəlsin ki, rahat şəkildə videoları izləyə bilərsiniz. Uğurlar hər birinizə.